Bu şəhərlər hamının eyni vaxtda tərk etməli olduğu xatirələrlə dolu şəhərlərdir. Ancaq hər birinin ayrı bir hekayəsi var. Gəlin görək, uzun hekayələrin qəhrəmanı olan bu tərk edilmiş şəhərlər nələri yaşadı, nələri gördü və niyə tərk edildi? Pripyat, Ukrayna. Təqvimlər 26 aprel 1986-cı ildə Ukraynanın Çernobıl atom elektrik stansiyasının 4 nömrəli reaktorunda partlayış baş verdiyini göstərir. Bu, nüvə enerjisi tarixində ən pis fəlakət idi və partlayış nəticəsində yayılan radiasiya 2006-cı ilə qədər Ukrayna, Rusiya və ətraf ölkələrdə minlərlə insanın ölümü ilə nəticələndi. Sovet məmurları təhlükədə olanları xəbərdar edəcək qədər tez hərəkət etmədikləri üçün tənqid edildi. 44 min əhalisi olan şəhər fəlakət bölgəsindən 5 kilometrdən də az məsafədə yerləşirdi və 60 saat ərzində təxliyə edildi. Radiasiya səbəbi ilə Pripyatın 100 illər boyu insan məskunlaşması üçün uyğun olmayacağı təxmin edilir. İstisna zonasının təhlükələrinə məhəl qoymayan bir neçə cəsur insan Pripyata girdi. Gördüklərini qeyd etdi və bildirdi və bəziləri hətta şəhəri qarət etdilər. Tərk edilmiş şəhərdə bitki örtüyü inkişaf etmişdi. Futbol stadionu bir meşə ilə əvəz edilmişdi. Bir zamanlar çoxmərtəbəli binaların və əyləncə parkının yerləşdiyi şəhərdə bu gün ancaq bir sükut hökm sürür. Bitki örtüyü bir zamanlar beton və insanlarla örtülmüş ərazini əvəz edir. Sanzi, Tayvan. Tayvanın şimal hissəsində yerləşən Sanzi vaxtında hər cür şəraiti olan bir tətil yeri olaraq inşa edilmiş bir şəhər kimi tanınır. Tayvan turizmini inkişaf etdirmək və dünyanın hər yerindən turistləri qəbul etmək üçün tikilməyə başlanan Sanzi, inşaat prosesində uğursuz qəzalar səbəbindən yarımçıq qaldı. 1970-ci illərdə tikilməyə başlanan bu şəhərin ən diqqət çəkən tərəfi UFO-lara bənzəyən evlərdir. Bu UFO evləri tikilərkən inşaat şirkətləri bir-birinin ardınca baş verən ölümcül iş qəzaları səbəbindən layihəni bir-birinin ardınca tərk etdilər. Sanzi şəhəri zamanla lənətlənməklə məşhurlaşdı. Çünki inşaatın ardınca bir çox uğursuz qəzalar baş verdi. Bir xəyal qəsəbəsi adlandırıldığına və şanssız olduğu düşünüldüyünə görə heç bir şirkət tikintini bu günə qədər davam etdirməyi düşünməmişdir. Bu şəhərdə yaşanan bədbəxtliklər zaman keçdikcə dildən dilə yayılaraq bir əfsanəyə çevrildi. Populyar inanca görə UFO evlərinin inşasına başlanmazdan əvvəl yer boşaltmaq üçün intiharlara və kütləvi ölümlərə səbəb olan nəhəng əjdaha heykəli söküldükdən sonra heykəlin lənəti şəhəri bürüdü. Bəzi insanlar tərəfindən tərk edilmiş qəsəbədə xəyalların səsləri eşidildikdən sonra heç kim Sanzidə yaşamaq üçün geri qayıtmadı. Tikintisinin başladığı vaxtın ruhundan çox uzaq olması planlaşdırılan, lakin xəyal qırıqlığı ilə bitən Sanzi qəsəbəsi indi xəyal şəhərləri ilə maraqlanan və coğrafiya ilə maraqlanan turistlərlə doludur. Dünyada nadir olan UFO dairəsi şəklində bitməmiş binaları görmək, kimsəsiz bir atmosferi hiss etmək və boş küçələrdə gəzərək şəkil çəkdirmək istəyirsinizsə, mütləq Sanzini görməlisiniz. Pompey, İtaliya. Pompey İtaliyada qədim Roma dövründə zövqlə ad qazanan bir şəhər olaraq tarixdə tanınır. Əsasən Neapola bağlı olan Pompey Kampaniya bölgəsində yerləşir. Həyat əlamətləri eramızın 62-ci ilinə aid olan Pompey, tarixi boyunca zəlzələlərin və vulkanik fəaliyyətlərin hakim olduğu bir yer olaraq bilinir. Şəhərdə artan rifah səviyyəsi dəbdəbə və pozğunluq gətirdi. Şəhərdə bu həyat tərzinin varlığını arxeoloji qazıntılarda tapılan divar rəsmlərindən aydın görmək mümkündür. Varlığından bəri ən az 50 dəfə püskürən Vesuvius dağının sonuncusu Pompeydəki həyata son qoydu. Eramızın 79-cu ilində baş verən bu fəlakət səbəbi ilə bütün Pompey kül altında qaldı.
Əsrlər boyu belə bir şəhərin mövcudluğu bilinməsə də, 1748-ci ildə 3-cü kralın xəzinəsi üçün aparılan qazıntılar zamanı təsadüfən tapıldı. Miladdan sonra 24-cü ildə Visivus dağı daha güclü bir qüvvə ilə partladı. Məlumdur ki, partlayış zamanı şəhərdə 20 min insan yaşayırdı ki, bu da o dövr üçün çox sıxılıq hesab olunurdu. Bir neçə dəqiqə ərzində vulkandan gələn lavlar Pompeyi tamamilə örtdü. Zövqlə yaşayan insanların yanaraq öldüyü Pompey, kül təsiri ilə qorunaraq günümüzə qədər sağ qaldı. Dövrün qədim Romasını ən aydın şəkildə ortaya qoyan Pompey, açıq hava muzeyi olaraq turistləri qarşılayır. Bugün böyük bir ərazidə inşa edilən Pompeyi ziyarət etmək üçün ən azı bir gün sərf etməyi məsləhət görürük. Burada bütün şəhər haqqında ümumi məlumat əldə edə biləcəyiniz əsərləri tapa bilərsiniz. Gündəlik həyatda istifadə olunan alət və avadanlıqlar, mebel və məişət əşyaları, eksponatlar arasındadır. Ardından mərmər sütunlarla əhatə olunmuş forma gələ və o dövrün insanlarının təmtərağına şahid ola bilərsiniz. Daha sonra Sabistan hamamlarını, 5000 nəfərlik nəhəng amfiteatrı və Sirlər villasını görə bilərsiniz. Eramızdan əvvəl 2-ci əsrdə tikilmiş bu villa heç bir ziyan görmədən günümüzə çatmışdır. Ətrafında müxtəlif əyləncələrin təşkil edildiyi, hər cür pozğunluqların yaşandığı və vəhşiliyin əyləncə olaraq izləndiyi Pompeyə gəldiyiniz zaman bir şəhərin necə dağıldığının şahidi olacaqsınız. Görəcəyiniz daşlaşmış rəqəmlərə heyrətinizin qarşısını ala bilməyəcəksiniz. Pompey həyatınızda bir dəfə mütləq görməli olduğunuz tarixi yerlərdən biridir. Buranın qorxulu atmosferinə qapılmalı, tarixi havanı nəfəs almalı və fəlakətin ölçülərini öz gözlərinizlə görməlisiniz. Ordur Surglin, Fransa. Onun uğursuz macərası Fransanın Limoges şəhərinə yaxın olan cazibədar Ordur Surglin şəhərinin nasistlərin işğalı ilə başlayır. Müttəfiq qüvvələr 2-ci Dünya müharibəsi əsasında Fransanın Normandiya bölgəsinə ayaq basdıqdan sonra ölkəyə irəlilədikcə Ordur Surglində qırğın başladı. 10 iyun 1944-cü ildə şəhər sakinləri nasist zabitləri tərəfindən yaradılan Waffen-SS adlı briqada tərəfindən kütləvi şəkildə öldürüldü. Öldürülən 642 adamdan 207-sinin uşaq olduğu məlumatı burada yaşanan faciənin miqyasının ağrılı bir göstəricisidir. Şəhər meydanında öldürülən 642 adamdan sonra qəsəbədəki bütün həyatı fəaliyyətlər qısa müddət ərzində sona çatır. Uşaqların küçələrdə oynadığı və insanların rahat yaşadığı Ordur Surglin nasistlər tərəfindən işğal edildi. Daha sonra məhv edildi və indiki tərk edilmiş vəziyyətinə çevrildi. Heç kimin yaşamadığı bu xaraba şəhər müharibədən illər sonra açıq hava muzeyinə çevrildi və müharibənin əsl simasını görmək istəyən ziyarətçiləri gözləyir. İnsan qəddarlığının bütün çılpaqlığı ilə ortaya çıxdığı bu şəhər kədərli hekayəsi ilə dünyanın görməyə dəyər yerləri arasındadır.